Zəlzələ nəticəsində Kahramanmaraşda yaşayan Azərbaycanlılardan itkin düşmüş Günel Qayıbova axtarışlar nəticəsində tapılıb. Bu barədə jurnalist Həbib Müntəzir məlumat verib. Günel Qayıbovanın hazırda vəziyyəti normaldır. Ondan 6 kilometr uzaqlıqdakı bacısı Nərgiz Qayıbova və övladlarının axtarışı davam etdirilir. Bakıda ölümlə nəticələnən yol qəzası olub. Hadisə Sabunçu rayonunda qeydə alınıb. Minik avtomobili çörək daşıyan yük maşını ilə toqquşub. Nəticədə minik maşının sərnişini 68 yaşlı Həsənov Faiq Hüsüoğlu xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Cəlilabadda baş verən qətlin yeni detalları məlum olub. Qətlə yetirilən qadın hadisədən təxminən 4 həftə əvvəl döyülərək xəstəxanaya çatdırılıb. Xəstəxana önündə fəryad edən mərhumun atası Qurban Abbasov tükürpədən faktları açıqlayaraq söyləyib ki, qızının əri 6 övladı ola-ola başqa qadını evinə gətirib. Öz halal arvadı 6 uşağı ola-ola arvad gətirib evində saxlamaq istəyib. Qızım da razı olmayıb, döyüb qabırğalarını qırıb. Valideyn kimi qarışmaq istəmədim. Dedim, bəlkə ər arvadlılar, barışarlar. Amma gördüm ki, yox, qızıma gün vermir. Şikayət də etdim, baxan olmadı. Qeyd edək ki, bugün səhər saatlarında rayonun Muğan kəndində 1987-ci il təvəllüdlü Elxan Əmanov həyat yoldaşı, 1992-ci il təvəllüdlü Aysel Abbasovanı bıçaqla qətlə yetirib. Daha sonra Əmanov sirkə turşusu içərək intihara cəhd edib. Bakıxanov qəsəbəsində mağazadan oğurluq olub. Naməlum şəxs əvvəlcə yaxınlıqdakı meyvə tərəvəz mağazasının satıcısı adından marketin kasserinə yaxınlaşaraq 1 manat pul istəyib. Özünü güya meyvə tərəvəz dükanının satıcısı ilə danışırmış kimi aparan kişi daha sonra 100 manat da alaraq ərazidən uzaqlaşıb. Baş verən hadisə təhlükəsizlik kameralarına əks olunub. Həmin görüntüləri təqdim edirik.